Xoş gördük değerli Azad Söz izleyiciler. 22 noyabr 2023-cü il tarixdə canlı verilişimizə başlayırıq. Qonağım müstəqil politoloq, siyasətçi Azər Qasımlıdır, Bakıdan qoşulur. Azər bəy, sizi salamlayıram. Hər vaxtınız xeyir, Tuğa bəy. Biz bugün canlı verilişimizdə əsasən Azərbaycan və Amerika Birləşmiş Ştatlarının ən son münasibətlərindən danışacağıq. Çünki bildiyiniz kimi artıq bir neçə gündür ki, münasibətlərin gərginləşməsi hiss olunur. Yəni biz həm bəzi siyasətçilərin dilindən Azərbaycanda deputatlar özlərinin fəxri vətəndaşlığını məsəl üçün ABŞ-da, hansısa ştatda Fəzail Ağmalının keçənləri biz dünənləri gördük ki, bir açıqlama verdi ki, ABŞ-ın adı yadından çıxıb, indi hansı ştatıdır xatırlamıram, o ştatda aldığı fəxri vətəndaşlıqdan imtina edib, çünki ABŞ-ın bildirir ki, Azərbaycana qərəzi var. Fəzail Ağmalı və digər bu kimi deputatlar da Azərbaycan parlamentində necə oturduqlarından hər kəs xəbərdardır və kimin yanında olduqları da yenə kimi də bəllidir. Mən Azərbaycan Dövlət Televiziyasının xüsusilə ASTV-nin ABŞ-ın Azərbaycandakı xəfiyyələri ifşa edilir, ölkədə cəsus ovu başlayacaq bir başlıqla bir reportaj hazırlayıblar. Geniş 5-6 dəqiqəlik bir video reportajdır və bu reportajdan görünür ki, Azərbay burada hansısa jurnalist araşdırmasından söhbət getmir. Görünür ki, prezident aparatından hansısa bir yazı göndərilib, o da mətndə səsləndirilir. Çünki xüsusilə ABŞ kimi bir dövlətin, ABŞ olmasın, başqa bir dövlətin ümumiyyətlə Azərbaycanın rəsmi mövqeyi olmasa, hər hansı bir televiziya öz başına belə reportaj hazırlamaz və mən heç uzatmayayım və uzadı bir danışılır reportajda. 4-cü dəqiqəsində təxminən belə bir sujet də keçir. Yəni, ABŞ-ı atəşə tuturlar və s. Yəni, mən bunu İndi səsləndirim. Amerika Birləşmiş Ştatlarının Azərbaycandakı cəsus şəbəkəsi təmizlənməli. Azərbaycanda yaradılan Amerika güclələri ciddi araşdırılmalı. USAID-in fəaliyyəti dayandırılmalı və yoxlanılmalıdır. Həmçinin Azadlıq və Amerikanın səsi radiolarında çalışan azərbaycanlılar bu media resurslarının efirlərində işğal altında saxlanılan Azərbaycan ərazidəli erməni terrorçuları və s. Biz, Azərbaycan, siz də səhv etmirəmsə, bəzi medialardan, hansı ki Azərbaycan hakimiyyətinə yaxın olan medialarda, onlar bəzi saytların və s. adını çəkdilər ki, onlar Azərbaycanda ofislər və s. var, onlar niyə sıradan çıxmır, onlar Amerikanın Azərbaycandakı cəsuslarıdır və bunlar zərərsizləşdirilməlidir və təsadüf deyil ki, məsəl üçün, mediada, dövlət mediasında bu yazılar və reportaj gələndən təxminən 3 gün sonra, məsəl üçün, bu Azərbaycan Dövlət Televiziyasında 18 noyabr tarixində dərc edilibdir, yayımlanıbdır və 3 gün sonra, daha 2-3 gün sonra Abzas Medianın, məsəl üçün, direktoru Ülvi Həsənli, daha səhərsi günü isə həmin medianın baş redaktoru Sevinç Abbasova həbs edilir. Daha bir nəfər isə Məhəmməd Kəkalov adında səhv etmirəmsə bir ictimai fəal da həbs edilir və ictimaiyyətdə belə bilgilər var, həmçinin də ki, elə hökumətin özü də iddia edir ki, onlar qərbdən maliyyələşən media və yaxud da ki, hansı qeyri-hökumət təşkilatıdır. Və bugünləri mən bir yazı da oxudum ki, orada bildirilir ki, qərbdən Azərbaycana qeyri-legal keçən pullar müəyyənləşdirilməlidir. Azərbaycan hökuməti bunu müəyyən edir, ortaya çıxardır və s. ciddi mübarizəyə başlayıbdır. Yəni, bu səbkidə, həm bu səbkidə deyirəm danışağın, sizin bilgiləriniz çoxdur. Bundan sonra daha kim həbs olunacaq, daha kimi cəsus olaraq ittiham edib, daha doğrusu bu mediada ittiham edirlər də bunu. Amma dövlətin rəsmi yəni sənədlərində, məhkəməsində, prokurorluğunda, polis idarələrində heç bir rəsmi ittiham yoxdur ki, bunlar Amerikanın cəsusudur. Necə ki, İranın cəsusları adı ilə mediada Azərbaycan dindarlarını həbs edirdilər narkotik maddə ilə. İndi ABŞ-ın, belə deyək ki, hökumət belə deyir ki, maliyyələşdirdiyi ABŞ meyilli şəxslər də pul ittihamı ilə şərlənir və ABŞ-ın cəsusu adı ilə həbs edilirlər. Bu fikirlərə münasibətini istərdim ki, siz də biləsiniz, danışasınız. Buyurun. Burada iki məsələni mən qeyd etmək istəyirəm. Birinci məsələ nədir? Yəni, hansı suala cavab verməliyik? Niyə indiki mərhələdə Azərbaycan miqdarı bunu edir? Və onun bunu etməkdə
məqsədləri nədən ibarətdir və yaxud onu nə sövq edir bu işləri törətməyə. İlk növbədə mən hesab edirəm ki, Azərbaycan iqtidarı Qarabağla bağlı Rusiya ilə müəyyən indi bir münasibətləri olub, müəyyən razılaşmaları olub, sövdəşmələri olub və Xankəndində paradın keçirilməsi, ümumiyyətlə Qarabağ məsələsində Rusiyanın tam suskun olması, yəni belə deyək də, yaşıl işığı Azərbaycan ordusuna yandırması el arasında necə deyirlərsə elə də deyəcəm, havayı deyildi. Bunun bir bədəli var idi. Bunun bədəli də ondan ibarət idi ki, böyük ehtimal və bugün gedən proseslərə, bu həbslərə, Amerikaya qarşı ASTV-nin, nə bilim, digər hakimiyyətin əlinin altında olan bu troll ordusunun, troll ekspertlərinin, troll qeydlərinin və digərlərinin bu səlib yürüşünə çıxması və həbslər onu göstərir ki, artıq Azərbaycan iqtidarı geopolitik seçimini edibdir və bu seçimdə Rusiyadan yanadır. Və mən düşünürəm ki, bu həbslər davam edəcək, daha yeni həbslər də olacaq və Azərbaycan iqtidarında əsas məqsədi hal-hazırda da ondan ibarətdir ki, Azərbaycanda bir dənə də olsun müstəqil hesab oluna biləcək, mən demirəm tam müstəqil, çünki tam müstəqil bugün Azərbaycanda fəaliyyət göstərmək mümkün deyil, bunu qeyd etməliyik. İstəyir bu media olsun, istəyir bu siyasi partisi olsun, istəyir qeyri hökumət təşkilatı olsun. Amma bu nisbi müstəqillik ki var idi, yaxud nisbi bu onların bu sərbəst bir fəaliyyət imkanı var idi. Bunları da tamamilə aradan qaldıracaqlar. Bu yalnız Azərbaycan mediasına aid deyil. Bu həmçinin də siyasi partiyalara aiddir. Bu həmçinin də sivil toplum təşkilatlarına, nümayəndələrinə, aktivistlərə, fəallara da aiddir, QHT-lərə də aiddir. Və düşünürəm ki, bu prosesin bir başlanğıcıdır. Bu həbslər, yəni Abzas Medianın direktorunun və rəhbərinin, daha doğrusu redaktorunun və direktorunun həbsi, bunun yanında da Abzas Media ilə belə başa düşürəm ki, müəyyən mənada bir əməkdaşlıq edən siyasi fəal Məhəmməd Kekalov idi da, səhv etməmsə. Onun həbsi bu, yəni bu bir başlanğıcdır və düşünürəm ki, bu həbslərdən sonra digər həbslər də olacaq. İndi əsas məqsədləri nədir? Əsas məqsədləri də odur ki, bütün bu susturmaq, azad fikri, alternativ fikri tamamilə susturmaq, siyasi meydanı tamamilə qapatmaq və Azərbaycanı tamamilə diktatura, avtoritar bir sistemə tamamilə salmaq. Yəni, tamamilə diktatura sisteminə salmaq və bu bölgəni də qərb üçün bağlamaq. Çünki, diqqət edin, İlham Əliyevin son bu 3 il ərzində atdığı addımlar, ritorikası və qlobal anlamda və yaxud regional anlamda təklifləri hansılar olub? Bir ona baxsanız görərsiniz ki, bu tamamilə pro-Rus, Rusiyaya tamamilə yaxın bir addımlar olub, onların maraqlarına uyğun addımlar olub. Bax, biri 3+3 formatı. Azərbaycan iqtidarı ən çox bunu dəstəkləyən Azərbaycan iqtidarıdır. Bu da ilk növbədə Rusiyanın maraqlarına xidmət edən bir platformadır. 3+3. Və bunun da məğzi ondan ibarətdir ki, bu bölgə tamamilə bu bölgədə olan ölkələrin tam ixtiyarında olsun. Yəni söhbət Rusiyadan, İrandan gedir. Türkiyədən gedir və sözsüz ki, Cənubi Qafqaz ölkələrindən gedir. Amma bu bölgədə ən güclü ölkə hal-hazırda Rusiyadır. Və Azərbaycan ərazisində də hal-hazırda Rusiyanın hərbi kontingentidir. Rusiyanın əskərləridir Qarabağda. Qərbin əskərləri deyil, yaxud türk əskərləri deyil. Məhz Rusiyanın əskərləridir. Bu bir. İki, İlham Əliyevin Zəngəzur ritorikası. Zəngəzur ritorikası nə idi? 2020-10 noyabr bəyanatında öz əksini tapan Azərbaycanın qərb bölgələrindən Naxçıvana gedən yol.
Həmin yolun inşa olunması, açılması o kommunikasiyanın, lakin Rusiyanın FSB-sinin nəzarəti altında olması. Bax, bu 3 il ərzində bu Zəngəzur ritorikasının məğzi bundan ibarətdir. Bu da ilk növbədə Rusiyanın marağında olan bir məsələdir. Üçüncü nədir? Məsələn, Xankəndində parad keçirdilər, amma orada indi ermənilər olmasa da, indi 1000 nəfərə yaxın deyilənə görə erməni qalıbdır. O da ki, daha çox qocalardır. Yəni, demək olar ki, erməni qalmıb orada. Yəni, Rus əskəri orada neyinir? Rus əskəri niyə oradan çıxmır? İndi sual olunur. Amerikanı söyərək, qərbi söyərək, həmin o əskərləri oradan çıxartmaq mümkün olacaqmı? Məncə yox. Tam əksi olmalıdır da. O əskərləri oradan çıxartmaq üçün Rusiya ilə danışıqlara başlamaq lazımdır. Rusiya ilə məsələləri danışmaq lazımdır. Amma mən hesab edirəm ki, bunlar hamısı əvvəlcədən təbii ki, danışılıb və onların oradan çıxması ehtimalı da mən çox aşağı hesab edirəm. Və düşünürəm ki, geopolitik qərarlarını seçimlərini ediblər və bu seçimdə Rusiyadan yanadır və bu həbslər də məhz buna görədir. Yəni, ölkəni tamamilə qapatmaq istəyir. İndi quru sərhədlər bağlıdır, qiymətlər, təyyarə qiymətləri də od vurub yanır. Adı bir Gürcüstana belə ən yaxın olan hal-hazırda bizə Gürcüstandır. Gürcüstana belə getmək hardasa 150-200 manata yaxındır. Bir tərəfli, yəni bilet. O cümlədən də İstanbul gediş dönüş 250-300 manat civarındadır. Quru sərhədlərdə dediyim kimi bağlıdır. Yəni ölkəni o SSRİ vaxtında olduğu kimi tamamilə qapatmaq istəyirlər. Hal-hazırda şəxsən mənim gördüyüm bundan ibarətdir. Bu həmən olmayacaq təbii ki, amma yavaş-yavaş buna doğru gedirlər. Məsələn, quru sərhədlərini bağlayırlar, amma artıq neçə illərdir də bağlıdır, hələ də açmırlar. Halbuki dünyada heç bir pandemiya qalmayıbdır. İndi sual olunur, niyə bunu etmirlər və yaxud da haradadır qarantiya ki, bu quru sərhədlər ümumiyyətlə nə vaxtsa açılacaq. Məndə şəxsən belə bir qarantiya yoxdur hal-hazırda və gördüyüm o da ondan ibarətdir ki, proseslər də ona doğru gedir ki, bizi yenidən SSRİ tipli bir həm birliyə, Rusiya ilə bir yerdə, onun liderliyi altında, həmçinin də o tipli bir siyasi sistemə bizi dartıb aparırlar. Bu da nə deməkdir? Bu deməkdir ki, bizim nəinki azadlığımız olmayacaq, yəni Azərbaycan insanının, Azərbaycan vətəndaşlarının, nəinki azad iqtisadi mühit olmayacaq, nəinki siyasi azadlıqlar olmayacaq, həmçinin də bizim hətta çox fundamental hesab olunan hərəkət azadlığımız belə məhdudlaşdırılacaq tamamilə. Çünki bu artıq indi bugündən məhdudlaşdırıb, bayaq dediyim kimi, quru sərhədlər bağlıdır. Məsələn, Türkmənistanlaşdırma deyirlər də. Hal-hazırda, məsələn, bir məlumat olaraq deyirəm, məsələn, Türkmənistanda 42 yaşına qədər insanlar xaricə çıxa bilmirlər. Hal-hazırda vəziyyət budur. Və yaxud xaricə çıxmaq üçün Türkmənistanda gərək Türkmənistanın təhlükəsizlik idarəsinə ərizə yazasan və onlardan icazə alasan. Yadınıza salmaq istəyirəm, SSRİ-də də vaxtilə eyni bir prosedur idi. Yəni, demək istədiyim odur ki... Hara getməsindən asılı olmayaraq, Rusiyaya getsə belə? Hə, Rusiyanın ola bilsin ki... Yox, Türkmənistandan ümumiyyətlə bıraxmırlar. Söhbət Türkmənistandan gedirsə, ümumiyyətlə bıraxmırlar. İndi Azərbaycanda nə etmək istəyirlər, bunu təbii ki, zaman göstərəcək. Və mən ümid edirəm ki, bunu edə bilməyəcəklər. İndi mən demirəm ki, bunu müvəffəq olacaqlar etməkdə. Amma ən azı bunu istəyirlər və prosesləri buna doğru aparırlar. Yəni, qısa olaraq, ən son olaraq bunu deyim ki, bu illər ərzində bu korrupsiyon mexanizmlərdən istifadə edərək, polisin gücündən istifadə edərək, yəni gücdən istifadə edərək, bütün azad fikri, müxalif partiyaları hamısını susturublar, azad medianı susturublar və bu da o məqsədlə edilib ki, hakimiyyətlərini möhkəmləndirsinlər və hakimiyyətlərini əbəd etsinlər. Və bu hakimiyyəti də ona görə əbəd etmək istəyirlər ki, ölkəni bundan sonra da talasınlar, ölkənin bütün resurslarını öz əllərində saxlasınlar. Hal-hazırda ölkədə vəziyyət odur ki, bu ölkənin varı, dövləti, malı, mülkü
bütün resursları indi tam dəqiq də mən deyə bilmərəm rəqəm olaraq, amma ehtimal edək ki, hardasa 0.5% əhalinin əlindədir. Əhali də deməzdim onlara, qrup deyərdim. 0.5% qrupun əlindədir. Yəni bu ölkəyə gələn neft dollarları və ölkənin varidatı və ölkənin resursları. Və bu resursları əldə saxlamaq üçün bütün bu oyunları da həyata keçirirlər. Və Qarabağı da, mən bunu hər zaman deyirəm, Qarabağı Azərbaycan xalqına və yaxud Azərbaycan insanına azadlıq vermək üçün, onun xoş gələcəyini təmin etmək üçün, onun firavan həyatını, rifahını təmin etmək üçün etməyiblər. Bunu sadəcə öz hakimiyyətlərini legitimləşdirmək üçün və bu legitimlikdə ölkəni bundan sonra da talamaq və hakimiyyəti də əbədi olaraq əldə saxlamaq üçün edilibdir. Bu qədər sadə. Asır bəy, təşəkkür edirəm. İzləyicilərdən xahiş edirəm, yayımızı bəyənin, paylaşın. Çox maraqlı söhbət, müzakirə gedir və Asır bəy, siz qeyd etdiniz ki, yəni bundan sonra da həbslər olacaqdır və bu həbslər sırf ABŞ-dan və Qərbdən maliyyələşən müxalifətçilər və azad media üçün nəzərə tutulur, yoxsa birinci onlardan başlayıblar, yoxsa məsəl üçün indi Qərbdən maliyyələşməyən, amma özünü müxalifətçi hesab edən siyasi təşkilat üzvləri və s. da var, öz başlarına yəni, işlər görürlər, müxalifətçilik edirlər. Onlar da mı buna daxil ediləcəkdir, yoxsa onlar milli müxalifətdirlər, onlara dəyməyəcəklər, kimlərə dəyməyəcəklər və yaxud da ki? İndiki mərhələdə təbii ki, CİP müxalifəti var, CİP partiyası var, CİP mediası var, CİP QHT-ləri var, təbii ki, CİP ekspertləri var. Təbii o CİP QHT-ləri də Qərbdən maliyyələşirmi? Bilirsinizmi siz? Bəli, əlbəttə. Əlbəttə. Və Qərb onlara pul verir, amma Azərbaycan hökumətindən şərait yaradı. Həmin o ASDV-də adını çəkdiyi ABŞ təşkilatları və o cümlədən də hətta ABŞ-ın buradakı səfirliyi Azərbaycan iqtidarının cibində olan təşkilatlara da və digərlərinə də maliyyə ayırır və hətta mən deyərdim ki, onlara daha çox maliyyə ayırır. Niyə bəs onlara? Bunu da bilərsiniz. Bu yalnız ABŞ-a aiddir. Burada Avropa Birliyinin də məsələn nümayəndəliyi var. Onların da bu cür fəaliyyəti var. Onların da ümumiyyətlə Avropa Birliyinin də ayırdığı maliyyəni faiz olaraq tam da doğru rəqəm söyləyəmərəm. Amma böyük hissəsi məhz Qonqo təşkilatlarına, yəni qeyri-müstəqil hakimiyyətin yanında olan təşkilatlara, şəxslərə və digərlərinə verilir. Və yəni, nəyə görə verir? Yəni, ABŞ, Qərb ölkələrinin maliyyələşdirdiyi Azərbaycanın hökumətin yanında olan, cibində olan QHT-lərə pul ayırır. Niyə ayırır? Və onlar da ki, təbii ki, layihələr üzrə işləmirlər və soğururlar. Niyə edir? Məqsədi nədir ki, Azərbaycan hökuməti göz yumsun mu, arası yaxşı olsun mu? Arası da yaxşı deyil axı Qərbdən Azərbaycanın. Və hətta mən deyərdim ki, nəinki bu qeyri-hökumət təşkilatlarına və digərlərinə ayrılırlar və hətta Azərbaycan hökumətinə, iqtidarına ayrılırlar. Milyonlarla pullar ayrılırlar və onlara ayrılan pul heç bir zaman Azərbaycanda müstəqil mediaya və yaxud qeyri-hökumət təşkilatlarına, müstəqil həqiqətən də bu iqtidardan asılı olmayanlara heç bir zaman ayrılmayıb bu qədər pul. Niyə ayrılırlar? Mən hesab eləyəm ki, onların müəyyən mənada o layallığını qazanmaq üçün, yəni biz sizə qarşı deyirik, biraz necə deyim, müəyyən mənada başların altına güya yastıq qoymaq üçün, bunun üçün ayrıldılar. Amma bu da mən hesab eləyəm ki, çox böyük səhv siyasəti idi. Və bu səhv siyasətini Qərb yalnız Azərbaycan iqtidarına qarşı etməyib. Lukaşenkaya da qarşı eyni şəkildə vaxtı ilə bu səhv siyasəti həyata keçiriblər. Putinə qarşı bu səhv siyasəti həyata keçiriblər ki, sonuncu etibarilə Putin gəldi, Gürcüstana deməli, hücum etdi. Abxaziyanı, Asetiyanı, Cənub Asetiyanı işğal etdi. Hətta Gürcüstana hücumdan sonra 2008-ci il idi, elə deyil. Ondan sonra 2014-cü ildə Kırım'ı işğal etdilər. Amma yenə də ki, 2008 ilə 2014 arasında
Rusya ilə, Putin ilə yenə münasibətləri saxlayırdı gəldi. Və hətta bu son hücum ki oldu, keçən il müharibə başladı 2020-də, fevral ayında. Yəni 2014-dən neçə il keçibdir? 8 il. 8 ildən sonra, indi 9 ildir, amma 8 ildən sonra hücum etdilər və bu 8 il ərzində də Putinlə münasibətləri saxlayırdılar. Hətta Almanya Rusiya ilə şimal axını 2 layihəsini həyata keçirməyə planlaşdırırdı. Bunu etmək istəyirdi. Kırımın işğalına baxmayaraq, Abxaziyanın, Cənub Osetiyanın işğalına baxmayaraq. Yəni, Qərbin bu yanlış siyasəti yeni deyil. Eynisini vaxtı ilə İkinci Dünya Müharibəsi ərəfəsində Hitlerə də qarşı etmişlər. Məsələn, Çekiyanı, Polşanı demək olar ki, Polşanı yox indi Çekiyan, Sudet bölgəsini demək olar ki, Hitlerə bağışlamışdılar. Sanki fikirləşdilər ki, o itin qarşısına o sümüyü ki atırlar, fikirləşdilər ki, it o gəmirəci sümüyü və ət istəməyəcək. Bu cür yanaşırdılar. Amma sonuç nə oldu? İkinci Dünya Müharibəsinə doğru getdi dünya. Və eynisini də indi Putinə qarşı ediblər. Eynisini də post-sovet məkanında digər avtoritar liderlərinə qarşı ediblər. Eyni səhvdir. Yəni, mən bu siyasəti tamamilə səhv hesab edirəm. Və bir də bir məsələni çox qısa deyim. Bayaq sizin sualınıza tam olaraq da əslində cavab vermədim. Niyə ABŞ? Əslində, niyə ABŞ sualını da versək? Bu iqtidara sərf eləyən bir senaridir. Yəni, güya burada ABŞ-ın hansı agentləri var imiş və indi də onlar o agentlərə qarşı mübarizə aparacaqlarmışlar. Yəni, bunu sadəcə o bayaq dediyim kimi geopolitik o seçimlərini ki, Rusiyadan yana ediblər, onun PR-ını aparmaq üçün, yəni bunu cəmiyyətə aşılamaq üçün bu fikri ki, Qərb pisdir, ABŞ pisdir, Avropa pisdir, onlar bizi istəmirlər, gözləri götürmür, onlar ermənilərin yanındadırlar və s. və alaxır. Bax, bu fikri çatdırmaq üçün bax, bu cür şovlara ehtiyac duyurlar və bu gəncləri də həbs edirlər ki, bir əyani bir sübut olaraq güya bunların anlamında xalqa göstərsinlər ki, biz hələ belə danışmırıq, baxın, filan kəsləri həbs etmişik, həqiqətən burada agentlər var. Məqsədləri budur. Başqa məqsədləri budur. Halbuki yeri gəlmişkən, Rusiyanın agentləri Azərbaycanda istənilən ölkənin agentlərindən çoxdur. Və bəlkə də bütün ölkələrin agentlərinin toplamda sayından çoxdur. Və onlar sadəcə o qeyri-hökumət təşkilatlarında və s. də deyirlər. Onlar Azərbaycan iqtidarının içindədirlər, parlamentdədirlər, nazirliklərdədirlər, fərqli-fərqli komitələrdədirlər, böyük ehtimal güc strukturlarındadırlar. Amma onlarla bağlı bir dəfə də bir söz deməyiblər. Putin çıxır, açıq şəkildə deyir ki, Qarabağın Azərbaycanda bugün olmasının günahkarı Paşinyandır. Halbuki deyir, biz bunu istəmirdik. Amma bununla bağlı bir bəyanat da vermirlər ki, Putin, sən nə danışırsan? Qarabağ Azərbaycan ərazisidir. Bunu demirlər. Eynisini çıxıb Zaxarova deyir, bəyanat verir, şərh edir, suallara cavab verir. Amma ona bir reaksiya vermirlər. Ümumiyyətlə, heç bir reaksiya vermirlər. Hal-hazırda da bayaq dediyim kimi, Qarabağda Rusların hərbi kontingenti və əskəridir. Qərbin deyil. Amma Rusa heç nə demirlər. Düzdür, burada onu da qeyd etmək lazımdır. Yəni, ehtiyac olsa bunu da danışaq, təbii ki, danışa bilərik. Yəni, Qərbin də həm səhvlərini biz dedik, həm də yanlış siyasəti də olubdur. Və bunlar da ondan sui-istifadə edirlər. Elə bil ki, sanki bu kongresdə bu dinləmələr olur, müəyyən məsələləri müzakirə edirlər və yaxud deyəm ki, Avropa parlamentində hansısa deputatlar çıxıb bir çıxış edirlər, heç fikirləşmədən, düşünmədən, yəni səhv çıxışlar edirlər və Azərbaycan iqtidarına da sadəcə pas ötürürlər. Və Azərbaycan iqtidarı da bu hədiyəni qəbul edir, bu pası qəbul edir və bunu da öz siyasətində istifadə edir. Yəni, Qərbin bu hərəkətləri tamamilə yanlışdır. Bunu da qeyd etmək lazımdır. Azər bəy,
İndi siz deyirsiniz ki, bu qərbi cəzalandırma, qərbin cəsusu adının olan şəxsləri tutmaq kimidir. Amma başqaları hələ qalıb. Qərbi cəzalandırmaq yox, üzr istəyirəm, çox-çox. Azərbaycan iqtidarı qərbi cəzalandırmaq iqtidarında deyil. O gücü... Yo, düşüncəsinə görə İranı cəzalandırır, dindarı tutur, Azərbaycan dindarını tutur. Onun düşüncəsinə görə... O İranı cəzalandırmır ki, ümumiyyətlə absurd bir yanaşmadır. Sən... heç bir günahı olmayan Azərbaycan vətəndaşını bir insandır da, onun da həyatı var, onun da yəni uşaqları var, ailəsi var, elə deyil. Sən onun həyatına qəsd edirsən, günahsız adamı tutursan və deyirsən ki, biz ABŞ-ı cəzalandırırıq. ABŞ-ı cəzalandırmaq üçün gərək öz vətəndaşını tutasan. Bundan absurd heç nə ola bilməz, yəni çox absurd bir fikirdir, absurd yanaşmadır və qeyri-ədalətli. Çox, hətta mən deyərdim ki, bu cinayətdir də öz-özlüyündə. Bu cinayətdir. Bu cinayəti həmin o tutulan adamlar törətmir. Onları tutanlar bu cinayəti törədir. Bu məsələ burasındadır. Yəni bizim iqtidar qərbi və yaxud ABŞ-ı cəzalandıra bilməz. Heç nə edə bilməz. Amma qərb istəsə Azərbaycanı bir ay ərzində elə vəziyyətə gətirər ki, bu ölkəni, yəni vəziyyətimiz çox pis olar. İstəsə. Məsələ də burasındadır ki, o addımı da atmırlar. Yəni necə? Hərbi müdaxilə mi edər? Xeyr. Azərbaycan neftinə embargo qoyar. Azərbaycan qarşı iqtisadi sanksiyalar qoyar. Hansından ki, bunun altından çıxa bilməyəcəksən. Bu ölkə Rusiya deyil. Və Azərbaycan neftinə, qazına bir dənə sanksiya qoysun. Bizim, baxın, ölkəyə ixrac etdiyimiz Azərbaycanın ixracı ixracının 90%, 90%-dan biraz çoxu neft və neft məhsullarıdır. Ona amma bir... Avropaya gedir axı, Avropaya gedir və ABŞ-ın tam nəzarətində olmadığı bir regiona gedir. ABŞ yox, söhbət tək ABŞ-dan getmir. Bu qərbdir, bu kollektiv qərbdir. Əgər bunlar qərar versələr, yəni Vaşinqtonla belə deyə Brüssel bir yerdə qərar versələr və qərar versələr də bir yerdə qərar verəcəklər, mən sizə inandıram. Bu yalnız ABŞ-ın və yaxud yalnız Avropa Birliyinin qərarı olmayacaq. Bu birgə qərar olacaq. Böyük Britaniya, Azərbaycanın Böyük Britaniyanın yaxşı münasibətləri var deyilir. Nə olsun? O cümlədən də neft fondu. Bax, onu da mən deyəcəkdim. Bizim neft fonduna da onu da dondura bilərlər. Yəni onun da aktivləri yeri gəlmiş ki, xaricdədir. Xaricdə haradır? Qərbdir də. Edə bilərlər. O Rusiya deyə bu dəqiqə hər şey ediblər Rusiya qarşı. Dünyanın ən böyük ölkəsi də ərazisinə görə. Və böyük resursları olan ölkədir. Onun iqtisadiyyatı tamamilə fərqlidir. Resursları fərqlidir Azərbaycanla. Yəni onlar tab gətirə bilirlər. Amma strateji olaraq Rusiya da artıq məğlub olmuş hesab olunur. Mən onu keçən sərə deyəsən elə sizin efirdə dedim ki, çox insan səhv salır Putindən Rusiyanı. Rusiya ölkə olaraq, strateji olaraq artıq məğlub olubdur. Sadəcə söhbət Putindən gedirsə, Putin gücdən hakimiyyəti saxlayır. İndi nə qədər saxlayacaq, qırılana qədər o zaman göstərəcək. Amma Rusiya ölkə olaraq, strateji olaraq bir daha deyil, iqtisadi, texnoloji, siyasi, hərbi, hər baxımdan məğlubdur. Ukrayna məğlub olmayıb və ümumiyyətlə qlobal bu rəqabətdə, dünyada qlobal rəqabətdə məğlub olub. Söhbət bundan gedir. Amma Azərbaycanın bu imkanı yoxdur, bu resursları yoxdur. Əhali sayı o qədər deyir, ərazi Rusiya qədər deyir, resursları o qədər deyir, hərbi imkanları o qədər deyir, müttəfiqləri yoxdur. Kimdir bizim müttəfiq? Hərdən çıxıb deyirlər ki, möhtəşəm xarici siyasət. Möhtəşəm xarici siyasət falan yox deyir. Məsələ burasındadır, gedib sadəcə Rusiya ilə anlaşıblar, ölkəni tamamilə qapatmaq üçün, avtoritarlaşdırmaq üçün, bölgəni də o cümlədən Putinin o sifarişi ilə bu bölgəni də tam avtoritarlaşdırıb, müasir dünya üçün, bağlamaq üçün gedib bunu ediblər və bundan istifadə edərək də o fürsət pəncərəsi elə bir ki, açılıb və Qarabağ məsələsini həll etmişik bu şəkildə. İndi həll ediblər bu şəkildə. Məsələ budur. Amma strateji olaraq inkişaf nöqteyi nəzərindən biz tamamilə tunelə, qaranlığa doğru gedirik. Bu məsələ burasındadır. Sanki bizə Qarabağ verdilər, amma gələcəyimiz əlimizdən alınır. Üzr istəyirəm, gəlin ifadələrimizi biz düzəldək. Bizə mi veriblər, yoxsa kiməsə veriblər? Yəni orada çünki biz yoxuq axı.
Qarabağda yox, biz yoxuq. Ölkədir də məsələ, bəli, razıyam. Yəni ölkədən söhbət. Biz deyəndə ölkəni mən nəzərdə tuturam, amma bunun danışıqlarını da aparan şəxs də bəllidir də ölkə prezidentidir. Və bu qərarları verəndə də ilk növbədə öz maraqlarını, mən bayaq onu qeyd etdim, bir daha deməyin mənasını görmürəm. Zaten aşağı yuxarı bizi izləyən, Azərbaycan izləməyən də hər kəs bunu aşağı yuxarı bilir. Çünki insanlar bir inanmışdı 2020-ci ildə, məsələn, Şuşa işğaldan azad olanda bunu ki elan etdilər. İnsanlar həqiqətən inandılar ki, bundan sonra həyatımız dəyişəcək, bundan sonra daha yaxşı olacaq, müəyyən islahatlar keçiriləcək və s. və axı. Amma bunların heç biri olmadı. Bunun əvəzində nə oldu? 50-dən çox qazi özünü yandırdı. Yandırmağa cəhd etdi, səhv etməmsə 30 ya 35-i dünyasını dəyişdi. Yəni, bunu xalq insanlar gördülər. Sonra Rus əskərlərinin Azərbaycana gətirilməsi, bunu da gördülər. Ona görə insanlar hər şey bilirlər, hər şey hiss edirlər. Azər bəy, bəs ABŞ qeyd edirsiniz ki, istəsə bunları edə bilər bir ayın içərisində Azərbaycan pis vəziyyətə düşər iqtisadi baxımdan. Bəs niyə etmir bunu? Yəni, Azərbaycandan çoxmu gəlir əldə eləyir? Azərbaycandan asıllığı mı var Qərbin, ABŞ-ın? Heç bir asıllığı. Bunları niyə etmir bəs onda? Sadəcə bugün buna ehtiyac duymur. Amma bir şey isə deyim, onlar düşünürdülər ki, bax bu başına altına yastıq qoyma siyasəti ki, dedim mən. Bu siyasətlə yavaş-yavaş öz tərəflərinə çəkərlər və yaxud da hakimiyyət o balansı saxlamağa ki çalışırdı. Hələ ki, o balansı saxlasan. Çünki burada digər bir oyunçu var, Rusiya. Və nə qədər ki, Ukraynada müharibə tam Rusiyanın məğlubiyyəti ilə bitmirdir. Cənubi Qafqaz bölgəsində tam da belə açıq, radikal addımlar atmaq istəmək gəlir. Bu bir. Və iki də bütün bu müharibədən əvvəl, məsələn, Ukrayna müharibəsinə, yaxud Kırım məsələsindən əvvəl, hətta daha çox, deyərdim, Kırımdan daha çox keçən il başlayan Rusiyanın Ukraynaya hücumundan başlayaraq, artıq Rusiya ilə nəinki Ukrayna məsələsi, həmçinin də postsovet məkanında da Rusiya ilə bir rəqabətə və mübarizəyə artıq girişiblər. Halbuki o hücuma qədər postsovet məkanını Qərb Rusiyanın təsir dairəsində görürdü. O cür qəbul edirdi. O cümlədən də bizləri. Ona görə bu müdaxilələr, radikal addımlar atmadı Qərb. Amma Azərbaycan iqtidarı bayaq dedimə, artıq geopolitik öz seçimini edibdir və bu seçim Rusiyadan yanadır. Artıq bu seçiminin edildiyini gördüyünə görə ola bilsin ki, Qərbdən də radikal addımları biz gördük. Radikal addımlar da ilk növbədə hakim elitaya qarşı sanksiyalar ola bilər. Mən bunu gözləyirəm ilk mərhələ, ilk addım olaraq. Ölkəyə qarşı sanksiya biraz ağırdır. Əslində, mən dedim bunu edə bilərlər, mən onları bunu etməyə dəvət etmirəm. Onu da qeyd edim. Çünki sonucu etibarilə burada adi insanlar bundan əziyyət çəkəcəklər. Amma Azərbaycan iqtidarına, vəzifəli şəxslərə, məmurlara, hakimlərə, prokurorlara və digərlərinə qarşı, şəxsi onların ailə üzvlərinə qarşı bu sanksiyalar edə bilərlər, tətbiq edə bilərlər. Bu da çox önəmlidir. Çünki bunların bir çoxunun varı dövləti xaricdədir. Mən bunu əslində həmişə demişəm ki, bax, Qərb yanlış bir siyasət yürüdür də. Yəni, düşünün, məsələn, mənim özümə qarşı vaxtı ilə 2016-cı ildə ölkədən çıxışma qadağı qoymuşlar. Və bu qadağa da 4 ilə yaxın, deməli, sürdü. 4 ilə yaxın. Ta Avropa İnsan Haqları Məhkəməsinin mənim xeyrimə qərar verəndən sonra, hələ ondan sonra da bir il o qərarı icra etmədilər, hətta təzminatı ödətmişdilər. Yəni, çox maraq. Təzminatı ödəyirlər, pul ödəyirlər. Dilə pulda problemimiz yoxdur. Amma qərarın özünü icra etmirlər. Və indi siz düşünün, Azərbaycan iqtidarı
bizə qarşı bu qərarı verir, ölkədən çıxışa qadağaları qoyur. Amma bizə o qadağanı qoyan hakim, prokuror, müstəntiq, siyasi hakimiyyət, özü, onların ailələri, onların qohumları və s. öz mülklərini qəlbdə saxlayırlar, pullarını ora çıxardıblar, milyonlarını gedib orada xərcləyirlər, istədikləri zaman VIP-dən istifadə edərək business class biletini alıb təyyarənə, təyyarənə gedirlər dünyanın istənilən ölkəsinə. ABŞ-a da Avropa ölkələrinə istənilən ölkədə bunu edirlər. Yəni, buradakılar bizə qarşı bunu edirlər, amma qərb onlara qarşı bunu etmir. Halbuki onlar korrupsiyonu edirlər. Halbuki onlar insan hüquq azadlıqlarını pozan şəxslərdir. Yəni, bu absurddur. Bunu çoxdan etmək lazım idi. Və mən fikirləşirəm ki, ola bilsin ki, ilkin mərhələ olaraq bunu etsinlər. Buna doğru gedir. Azər bəy, təbii ki, məsəl üçün, ayrı-ayrı insan haqlarının Azərbaycanda pozan məmurlar, hakimlər, polis rəisləri və s. vəzifəlilərə sadəcə Avropaya, ABŞ-a, məsəl üçün, giriş qadağası qoyulur, onlara viza verilmir və yaxud da ki, onların adı sadəcə sanksiya, dediyim kimi, yalnız ölkələrə girişi qadağan edilir. Bu nə əhəmiyyəti daşıya bilər axı? Hətta bunu belə ABŞ etmir. Amma bax, bunun da əllərində təbii ki, əsaslar var. Deyirlər ki, Azərbaycanda insan haqlarını pozublar bu vəzifəlilər. Bu, çünki Azərbaycan, Avropa İnsan Haqları Məhkəməsi bunlar barədə qərar çıxardıqda əlimizdə sənəd var və biz sanksiya tətbiq edirik. Baxın, böyük məbləğlərdən söhbət gedir və təsir edici amillərdən söhbət gedir. Məsəl üçün, 700 milyon dollarlıq təkcə bir ailənin, prezident ailəsinin təkcə bir şəhərdə mülkləri aşkarlandı, sənədləri və s. adresləri hər şeydə ortaya çıxdı. Eyni zamanda Fransada da bu var. Məsəl üçün, təkcə Sevil Əliyevanın, prezidentin bacısının təkcə Parisdə 4 villasının mülkünün sənədli sübutu özüm çəkib göstərmişəm. İsveçlərdə nə qədəri var, Fransada başqa yerlərdə nə qədəri var, ABŞ-da hətta prezident ailəsindən başqalarının da var, həm də Londonda var. Bunun üçün də bir əsas lazımdır ki, bunlar sizindir, qanunsuz yollarla əldə olunubdur. Mən indi nəyə gətirirəm sözümü? Tanıyırsınız yəqin ki, Akkordun sahibi İlqar Hacıyev hazırda məhkəmə prosesinə başlayır və neçə vəkillər ora qoşubdur və eyni zamanda da tələbi Azərbaycan prezident ailəsinə devretdiyi, verdiyi, əlindən zoruna alındığı, məcbur edildiyi şirkətləridir. O şirkətlər də alınıbdır və məsəl üçün Əşrəf Kamilovun adı keçir ki, İlqar Hacıyevin əlindən Əşrəf Kamilovun adına keçiriblər. Əşrəf Kamilov da Londonda prezident ailəsinin binalarını alınır, satışını Gəhon adından keçirdi, Balaca Heydarın adına, Gəh Balaca Heydarın adından təzdən qaytarılır Əşrəf Kamilovun adına və s. Bunları məhkəmə gələcəkdə qərar çıxarda bilsə, Azərbaycan müxalifəti də buna cəhd göstərsə ki, nail olsun bu məhkəmə qərarları çıxardılsın, gələcəkdə bir əsas ola bilər ki, həqiqətən də ABŞ da, Böyük Britaniyada, Qərb də deyə bilər ki, bəli, bizim məhkəmələrin hökmləri var ki, bu mülklər oğurluq pullarına alınıbdır, sübutları da budur. Məsəl üçün, İlqar Hacıyev bunu sübut edə bildi. Azərbaycan müxalifəti, ümumiyyətlə, əlində imkanı olan şəxslər buna nail olmalı deyilmi? Qərbin əlinə bir əsaslar verməli deyilmi həmçinin? Qısa münasibət bildirə bilərsiniz. Bəlkə də bu mənim mövqeyim oldu deyə siz danışdıqlar. Yəni, Azərbaycan müxalifəti, müxalifət deyəndə də belə danışaqdır. Kimdən söhbət gedir? Xalq cəbhəsidir. İndi Qubad İbadoğlu'nun partiyasıdır. Özü həbsdədir. Belə partiyanın qeydiyyata da almayıblar. Bir də Müsavat partiyasıdır. Başqa müxalif partiyada yoxdur bildiyimiz qədərilə. Elə deyil. Əgər bunları müxalifət hesab edirsinizsə, bunların heç bir resursu əllərində qalmayıbdır. Hal-hazırda hansı bir hərəkət etsələr, eyni Qubad İbadoğlu kimi onlar da həbsə atacaqlar. Yəni, vəziyyət bundan ibarətdir. Və hər halda mən düşünürəm ki, müxalif liderlər olan qalan az çox əllərindəki bir resursları qalıb, insanları qalıb, bunları da həbsə atdırmaq istəmirlər. Ona görə hər hansı bir bu yöndə də hərəkətliyi də mən şəxsən görmürəm. Və bir məsələ də var, bax bir də sizə deyim, Qərb istəsə bunu edər. Heç bunu Azərbaycan müxalifətinin nəsə etməsinə də ehtiyac olmaz yəni. Sadəcə bu günə qədər bunu istəmiblər. Və yeri gəlmişkən mən yalnız
gediş-gəliş qadağası yaxud viza verməmək. Yalnız bunu nəzərdə tutmurdum. Yəni burada söhbət geniş sanksiyalardan gedə bilər. Yəni bir, əgər sən bu adamı korrupsioner, bu adamı insan hüquq azadlıqlarını tapdalayan bir şəxs hesab edirsənsə, sən nə edəcəksən? Bu adamı həm öz ölkənə buraxmayacaqsan, səyahət o qadağaları qoyacaqsan və bunu yalnız ABŞ etməməlidir, bunu kollektiv qərb etməlidir. Kanada, Yaponiya, Cənubi Koreya, Avropa Birliyi, ABŞ, Avstraliya, Yeni Zelandiya, Böyük Britaniya, yəni dünyanın əsas ölkələri də, yəni belə deyək. Bunlar etməlidir, bu bir. İki, bunların xaricdə hər hansı şirkətləri varsa öz adlarına, qohumlarının adlarına və yaxud qohum olmayan dolayısıyla məsələn o ipin bir ucu bunlara gedib çatırsa, onların bütün aktivlərinin dondurulması, ona həbs qoyulması, o cümlədən də mülklərə həbs qoyulması, o cümlədən də məsələn deyəm ki, bunların şirkətləri var da burada və xaricdən də həmin şirkətlər nəsə kimlərlənsə iş görür, alır satır. O əməliyyatlara qadağanın qoyulması ki, bu şirkətlərlə çalışmayacaqsınız, bu şirkətlər filan adamlara bağlıdır. Yəni, komplik şəkildə bunu etsələr, mən sizi inandırıram, Azərbaycan elitası daxildən inqilab edər. Daxildən inqilab edər ki, bizə belə vəziyyət lazımdır, biz bu pulları ona görə oğramamışdıq ki, kimsə bizim əlimizdən alsın. Və bu pulu ona görə oğramamışdım ki, Bakıda balışımın altında saxlayayım, və bunu istifadə edə bilməyim, xaricə gedə bilməyim. Başa düşürsünüz, bu effekti verərdi. Amma Azərbaycanın özünə qarşı sanksiya, yəni ölkəyə qarşı, mən bunu müsbət qarşılamıram, bu yanlışdır. Çünki bundan əziyyət çəkən Azərbaycan xalqı olacaq. Xalqa əziyyət vermək lazımdır. Onsuz da burada xalqa əziyyət verənlər de buradadırlar. Sadəcə xalqa əziyyət verənlərə qarşı əziyyət vermək lazımdır. Təşəkkür edirəm. Yeni qoşulan izləyicilərdən xahiş edirəm. Yayımızı bəyənin və maraqlı söhbəti başqaları da dinləsin və ekranda bizim WhatsApp nömrəmizi görürsünüz. Əgər kiminsə konkret hansısa sualı varsa, bizim efirə canlı zəng edə bilər və biz onu səsləndirək, Azərbaycan xahiş edək ki, cavablandırsın. Azərbay, siz verilişin əvvəllərində qeyd etdiniz ki, Azərbaycanda müstəqil bir siyasi qrup, siyasi təşkilat və tam müstəqil media falan qalmayıbdır. Yəni, bunu biraz aydınlıq gətirə bilərsiniz, elə qoyun, elə sizdən soruşum, siz də siyasətçisiniz, siz tam müstəqil siyasətçi deyilsiniz mi Azərbaycanda? Açığı, yoxsa bacarmadığınız, deyə bilmədiyiniz, edə bilmədiyiniz şeylər var? Özümlə bağlı ilk növbədə deyim, sonra digər məsələyimi bildirim. Bu yaxınlarda bir müsahibə vermişdim, elə müsahibədə də məni siyasətçi adlandırdı, jurnalist müsahibəni alan, indi siz də məni siyasətçi adlandırdınız. Amma mənim cavabım nə idi, indi eynisində burada təkrarlamaq istəyirəm. Azərbaycanda siyasət qalmayıb, Tural bəy, sözün əsl mənasında. Yəni, Azərbaycanda siyasət qalmayıbsa, siyasi fəaliyyət imkanları yoxdursa, mən Azər Qasımlı özümə necə siyasətçi deyə bilərəm? Gəlin, açıq. Necə siyasətçi deyə bilərəm? Bu ölkədə seçki yoxdursa, faktiki olaraq. Hə, seçki güya var, amma özü var, adı var, özü yoxdur kimi bir şey. Sən gedib parlamentdə fikri deyə bilmirsənsə, sən insanların arasına çıxıb bir miting keçirə bilmirsənsə, yürüş keçirə bilmirsənsə, rayonlara gedib təbliğə apara bilmirsənsə, sən tam istədiyin kimi fəaliyyət göstərə bilmirsənsə, burada söhbət hansı siyasət, yəni siyasi fəaliyyətdən söhbət gedir? Hansı siyasi fəaliyyətdən söhbət gedə bilər? Ona görə, nə bilim, siz mənə siyasətçi dediniz, amma mən heç bir partiyanda bildiyiniz kimi üzvü deyiləm. Və bilirəm ki, Azərbaycanda siyasət qalmıyor. Azərbaycanda mübariz insanlar qalıdır. Bilmirəm, mənə də indi mübariz insan adı bu titulunu verə bilərsiniz. Onu qərarı siz, bizi dinləyənlər və digər məni tanıyanlar bunu ya verər, ya verməz. Onların işidir bu, sözsüz ki. Amma ölkədə siyasət qalmıyor. Nə ki, qaldı siyasi təşkilatlara, siyasi təşkilat, məsələn, Azərbaycan Xalq Cəbhəsi Partiyası.
İndi o parça qeydiyyatda da qeydiyyatda deyir, o da bəlli deyil. Güya bunu qeydiyyatdan keçiriblər, ama digər tərəfdən də Əli Kərimlinin liderliyini qəbul etmirlər. Ona görə də sənədləri vermirlər. İndi bunun qeydiyyatı var, qeydiyyatı yoxdur, o da bəlli deyil. Bu bir. İki, partiyanın qərargahı yoxdur. Heç bir qərargahı yoxdur. Normal fəaliyyət də göstərə bilmir, hal-hazır. Müsavata gəlincə, müsavatda da indi vəziyyət xalq cəbhəsinə baxanda biraz daha yaxşı olsa da, amma çox gözəl başa düşürlər ki, nəyisə biraz dozu çox etsələr, məsələn, ümumiyyətlə doz etsələr daha doğrusu belə deyilər, qərargahların əllərindən alacaqlar, ümumiyyətlə olacaqlar xalq cəbhəsi kimi qərargahsız. Bu vəziyyət. ADR qeydiyyatı yox, sədri həbsdə, nə demək olar? Yəni onların da vəziyyəti budur. Bir az da tam da tənqidə keçsələr, Qubadovdan başqa digərlərini tutub içəri atacaqlar açıq şəkildə. Yəni vəziyyət budur. Siyasət yoxdur ölkədə. Bəs yəni siyasət yoxdursa Azərbay, onda elə gözləyək Allah ümidində nə olar olar? Yoxsa Azərbaycanın içində siyasət yoxdursa, Azərbaycandan kənarda bir şeylər etmək, danışmaq, yəni mesaj vermək, hərəkət etdirmək, nə bilim, və yaxud da koordinasiyayla bir iş. Sən, məsəl üçün, Azərbaycanda azad media iş görə bilmirsən, tuturlar, həbs edirlər və s. Xaricdə edə bilənlər var. Bunu paralel koordinasiyayla etmək mümkün deyilmi? Azərbaycanda siyasəti yürütmək mümkün deyil. Siyasi təşkilatlar xalqa bəzi mesajları verə bilmirlər, açıq danışa bilmirlər. Bunu xaricdəki siyasətçilərlə və şəxslərlə birgə koordinasiyayla təşkil etmək mümkün deyilmi? Daha uğurlu alınmazmı? Nə düşünürsünüz? Ola bilər. Yəni, onlar xaricdədirlər. Xaricdədirlər. Onlar ancaq bizə dua etsinlər və yaxud dəstək olsunlar. Yox, elə deyil. Yəni, qatılıram bu fikirlərinizə. Mümkündür, ola bilər. Sadəcə, məsələ nədir? Məsələ burasındadır ki, bu işləri görmək üçün ümumiyyətlə bir katalizator rolunu oynayacaq bir proseslərə ehtiyac var. Və təəssüf hissi ilə qeyd etmək istəyirəm ki, bu katalizator rolunu ölkə daxilində yox, ölkə xaricində hansı proseslər oynaya bilər. Ukraynada gedən proses, qərblə Rusiyanın qarşı durması. Bax, bu yöndə proseslər elə cərəyan edə bilər ki, burada da müəyyən o bir işıq ucu görsənsin, bir fürsət pəncərəsi açılsın. Mən bu cür görürüm açığı. Çünki ölkənin daxilində siyasi təşkilatların heç bir resursları qalmayıbdır. Sadəcə nə etmək olar bizdə? Bütün siyasi təşkilat, məsələn, Xalq Cəbhəsi partiyası çıxsın, özünü buraxsın. Düşün ki, ölkədə siyasət yoxdur. Özümüzü aldatmayaq. Amma Azərbaycan Xalq Cəbhəsi bildirir ki, yəni mən onların vizyonlarını da bilirəm, fikirlərini də bildirir ki, ölkədə hələlik mübarizə aparmağa, fəaliyyət göstərmək imkanları var. Buna görə də biz, məsəl üçün, o sizi dininizi etmirlər, etməzlər. Yox, bildim. O indi onların fikridir. Mən öz düşüncəmi deyirəm ki, məsələn, çıxış yolu da onlarda. O deyir, o istanmışın yavışdan nə qorxusu da. Elə deyil. Da ölmək varsa o yəni atalar sözlərində necə olmaq nədir? Bəli. İndi sözüm nədir? Baş çıxıb desinlər ki, ölkədə siyasi fəaliyyət yoxdur. Partiyalar üçün heç bir imkan, şərait yoxdur. Biz partiyanı buraxırıq. Eynisini Müsavat Partiyası eləsin, eynisini digərlərində kim qalsın. Onlar eləsinlər. Sadəcə birləşsinlər. Burada digər QHT-lər də özlərini buraxsınlar. Media da özlərini buraxsınlar. Hamısı birləşsinlər bir təşkilata. Desinlər ki, biz yəni bu ölkədə bu şəkildə yaşamaq istəmirik. Bu günlə artıq ölüm-dirim mübarizəsinə başlayırıq. O deyirsiniz ki, xaricilərlə daxildəkilər də bir yerdə fəaliyyət göstərsinlər. Onu da həbsdə bu müəyyən mənada çıxış yolu ola bilərdi. Yəni siz düşünürsünüz ki, əgər belə bir belə olmalı. Azərbaycandakı siyasi qüvvələr, təşkilatlar bunu etsələr, desələr Azərbaycanda heç bir fəaliyyət göstərmək açıq mümkün deyil, bura diktaturadır. Düşünürsünüzmü, qərb dəstək olacaqdır? Qərb Azərbaycan hakimiyyətinə
təzdiq göstərəcəkdir ki, buna durumdur, sən ölkədə şərait yaratmışsan, hər kəs özünü bıraxır. Deyənmərəm, əsas məsələ qəlbdə deyildi. Əsas məsələ ondadır ki, Azərbaycan xalqı dəstək versin və cəmiyyəti oyandıra bilsinlər. Yoxsa biri çıxıb deyir ki, hə, mən siyasi partiyam, ən güclüyəm, ən əsas müxalifət mənəm, amma digər tərəfdən də deyir ki, diktaturadır. Yəni, fikirlər üst-üstə düşmür də, uyuşmur, məni görür burada. Bir də var ki, adam çıxır açıq deyir ki, biz ölkə budur, vəziyyət budur. Mən də partiyamı bıraxıram, mənə lazım deyir bu partiya filan. Deyir, 18 hərəkatı var idi, onun özünü bıraxma bəyanatında bu şeylər yazılmışdı ki, ölkədə siyasi, ictimai fəaliyyət göstərmək artıq imkansız hala çatıbdır və biz özümüzü... Amma onlar bıraxıb getdilər də, mən indi onu təklif etmirəm. Mən sadəcə deyirəm ki, eyni vaxtda bıraxırlar, bütün dünyaya da bəyanat... Ümumi bir bəyanat qəbul edirlər ki, hə, bax, biz hamımız bıraxdıq, mediada bıraxdıq, qeytələrdə bıraxdıq, partiyalarda bıraxdıq. Azərbaycanda yoxdur. Şərait, imkan, siyasət yoxdur, media üçün imkanlar yoxdur və biz birləşib bir növ olaraq fəaliyyət göstərəcək. Və bir güc toplaya bilərlər, mən sizi inandırım, söhbət yenə deyirəm, qərbin dəstək verib verməməsindən getmir. Azərbaycan xalqı dəstək verməlidir, Azərbaycan cəmiyyəti dəstək verməlidir. İlk növbədə, yəni bu dəstək olmalıdır. Və xalq bu səmiyyəti görsə, görsə ki, hərəkətlərlə və o cümlədən də deyilən sözlər də üst-üstə düşür, əlbəttə ki, o da öz dəstəyini verər və onun üçün də bir müəyyən mənada bir işıq ucu görsənər, bir ümid yerini görməyə başlaya bilər insanlar. Bu şəkildə ola bilər, amma biz indi vadar edə bilmərik ki, onları köz parçalarını bıraxdır. Təşəkkür edirəm, izləyicilərimə də xahiş edirəm yeni qoşulub. Çox maraqlı söhbət gedir, yəni bizim Azərbaycan minnətdaram sizə buna görə. Bəlkə də bilmirəm, indi siz bunu izləyirsiniz, gözləyirsiniz, yoxsa yox. Azərbaycanda prezident seçkilərinə bircə il qalıbdır. Yəni siz də bir... Bir yox, iki... Demək onlar bir il qalıbdır. Gələn ilin, əgər 2018-in aprelində prezident seçkiləri keçirilirsə, deməli, apreldə nəzərdə tutulacaqdır, 7 il tamamlı. Və bilmək olmur, onu bildim, amma gözlənilən budur da, 3-4 ay öncə də prezident seçkiləri elan olunur. Elə deyil, abu havası yaranır. Yəni, gələn ilin demək olar ki, dekabrından başlanacaqdır bu. Bircə il qalıbdır, böyük həsrətlə, ümidlə gözlənilən 7 il bitir. Azərbaycan cəmiyyəti də, müxalifəti də siz də deyirsiniz. Yəni, ölkədə hakimiyyəti dəyişmək bir şansı, yəni həm qanunla, həm də ki, reallıqla daha yaxın ola bilər də. Amma heç bir abu hava yoxdur. Nə olmalıdır? Daha tez hazırlaşılmalı deyilmi? Bir siyasi təşkilatlar, birliklər, şəxslər, bir müzakirələr getməli deyilmi? Əlbəttə getməlidir, əlbəttə edilməlidir. Amma təəssüflər olsun ki, bunun heç biri yoxdur. Yəni, böyük bir apatiyadadır cəmiyyət, siyasi toplum, özündə müxalifət, sivil toplum. Hamısı apatiyadadırlar hal-hazırda. Yəni, çox çətin bir vəziyyətdir və bayaq da mən elə sözümüzün əvvəlində qeyd etdik ki, artıq Azərbaycan iqtidarı seçimini edibdir. Yəni, geopolitik seçimini edibdir Rusiyadan yana. Və bundan sonra da daha da çətin olacaq. Amma bunu başa düşüb birləşmək, bunu başa düşüb indidən müəyyən işlər görmək təbii ki, lazımdır. İnsanlara ümid vermək lazımdır. Sözsüz ki. Amma bunu birlik bir yerdə etmək lazımdır. Çünki ayrı-ayrıqda kimsə nəsə edəndə o insanları bir-bir dənləyəcəklər, bir-bir aradan götürəcəklər, necə deyirlər. Bunu hər kəs başa düşməlidir. Hər kəs o qədər də çox deyil. Adın çəkdində 2-3 dənə parça qalıbdır, 2-3 dənə də qeytə qalıbdır, media qalıbdır, 4 dənə. Belə, ən azı onlar etməlidirlər. Dünyaya da car çəkməlidir, Azərbaycan cəmiyyətində də göstərməlidirlər ki, biz birləşirik, bir prosesə başlayırıq, bizə dəstək verir. Həm mütərəqqi dünya, indi siz qərb dediniz, mən tək qərbim, yəni mütərəqqi dünya, söhbət konkret hansısa bir siyasətçinin gəlib Azərbaycan müxalifətinə və yaxud həmin o birliyə onun o dəstək verməsinə ehtiyacı yoxdur. Onu gərək dünya ictimaiyyəti görsün və bu dəstəyi versinlər. Yəni, bu mümkündür. Mümkünsüz heç nə yoxdur, amma bunu istəmək lazımdır da ilk növbədə. Hələ ki, durğunluqdur bu məsələdə. Azərbaycan, sizə çox təşəkkür edirəm. Təxminən bir saat müddətində maraqlı söhbət alındı sizinlə. İzləyicilərimiz üçün də düşünürəm ki, yeni məlumatlar, yeni təhlillər
oldu. Minnettarım, bir daha sizsem. Sağ olun, ben de sağırlar. Ve ben yani hesab edirəm ki, yaxşı olacaq. Yani sadece bir, belə deyək, Azərbaycanda bir katalizator rolunu oynayacak bir prosesler %100 mən əminəm ki baş verəcək. Sadece bu zamanın işidir. Çox ümid edirəm ki, yani çok yaxın zamanda bir katalizator rolunu oynayacak bir prosesler başlayacak ki, biz də ölkədə hansı bir proses başlada bilək. Yani mən özümü kənara çəkmirəm. Mən o siyasi partiyaların da üstünə atmıram ki, onlar yalnız etməlidirlər. Sadəcə, yəni cənab zamanda necə edirlər. Bu çox önəmlidir. Düzgün zamanda düzgün işi görmək. Yəni, amma mən buna əminəm. Yəni, bu olacaq. İnşallah. Minnətdaram sizə. Salamat qalın. Sağ olun.